Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bir müddətdir qaraciyər xərçəngindən müalicə alan məşhur kino aktrisası Yeşilcan ulduzu Dilir Saraç vəfat edib. Ola yazır ki, ustad aktrisa 86 yaşında həyatla vidalaşıb. Bu barədə Dilir Saraçın qızı Flora Trakiyalı məlumat yayıb. Əziz anam Dilər Saraçını itirdik. Onları tanıyan, sevən hər kəsə başsağlığı dilərim, deyə bilərdim. Qeyd edək ki, aktrisa 200-dən çox film və serialda rol alıb, Allah rəhmət eləsin, amin.